Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Əziz izləyicilər, əziz böyük ailə üzvlərimiz, hər gün olduğu kimi bugün də sizlərin maddi dəstəklə xeyriyyə işlərimiz davam edir. Bugün də bizim həyətimizdə qurbanlıq heyvan kəsilir. Bugünkü qurbanlıq heyvanımızı kəsdirən şəxs Yevla rayonunun Əmərli kəndindən Kərəm əmi tərəfindən kəsilir. Kərəm əmi hal-hazırda özü Rusiyada yaşayır. Bizim xeyriyyə işlərə də bir neçə dəfə maddi yardımlar göndərdi. Allah canı sağ eləsin, kəsdiyi qurbanda Allah qəbul etsin. Və bugün də bu işi Şəhliyar qardaş və Qaryadı kişi həyata keçirəcək. Hər ikinizin sabahınız xeyir olsun. Sabahınız xeyir, Allah qəbul eləsin. Çox sağ olun. O qardaşın da canı sağ eləsin, ömrün uzun eləsin, uzasın, bol eləsin. Qarşıdan gələn yenilərini həmrəlik bayramlarında təbrik eləyirəm. Çox sağ olun. Gün o gün olsun, həməşə bax belə Azərbaycanın mərd oğullarının kimi sayılıb seçilən olsunlar. Amin. Allah qəbul eləsin, Allah ruzusuna bərəkət versin, Allah münəvvəzim versin. Qarşıdan gələn yenilərin təbrik eləyirəm. Çox sağ olun, çox sağ olun, buyura bilərsiniz. Qəbul eləsin. Hələ öyrəndin də qəssəbliyə. Belə getsə qaryadı kişinin də çörəyinə. Allah eləməsin, biz mərdim azar böyüməmiş. Təki işlər getsin. Mən qələt edirəm kimsə çörəyinə. Ekranda elə söz deməzlər, axı Şəhliyar. Üzür istəyirəm ifadəmə görə, dönə üzr istəyirəm. Zarafat eləyik də, sən də... Zarafat eləyirsən, çox adamlar ciddi... Yox, Rafiq variantı getmək istəyəndə, elə hər şeyə küsəyən. Bir dənə küsəyənimiz var da, Rafiqimiz. Rafiq parkda işləyirmiş, ya qar yadı kişi? Qar qızıymış. Axşam YouTube-da gördüm. Qoyun bir nəfər sənə gəlir ki, qar yadını YouTube-da görmüşəm. Sənin çəkilsin də, yoxsa... Yox, ümumiyyətsiz, sən YouTube-a çıxırsan, qanış. Yox, mənim heç telefonum da yoxdur. Yenə telefonum var ya, YouTube telefonum yoxdur. Hələ, Krasnoyt yapmışlar bilmək. Ən gözəl odur da, nə? Ən rahatı da odur, ən qulağı dinçliyi də odur. Yox, axı, indi... Master zəmanədir. İşlər axı onu tələb eləmir. Ha, məndə bir telefon var idi. Deməli, adı qo deyəcəm, Simis. Temurov Mirzə Omsk şəhərindən gələndə gətmişdi onu. Deməli, onu bizim pulla o vaxtı 10 şirvana. 10 şirvana aldım, 7 il o telefonu işlətdim, 7 il. Hə, dözümlü telefonlardır. Hə, dözümlü nə idi, denən? Z-65. Adlar elə. Elə mənim bu dəqiq işlətdiyim telefon 6 ildir məndədir. Məndə bir xüsusiyyət var. Bir şeyə ki, vərdiş elədim, ondan aralaşa bilmirəm. Bax, maşınımı 8 dəfə, məndə maşınım vurulubdur, 8 dəfə. Özündə şahidsəndə, elə bir 20 gündən bir eyni yerdən vurulurdu. Bir heylə millət düşdü üstümə ki, bunu dəyişdən. Dəyiş bunu, get maskı bir şey al, amma bunu əldən çıxart. Dedim, yox, öyr geçmişəm buna. Bax, adi telefonda. Telefonda da, və yaxud da ümumiyyətsə, bax, adi bir ruçka var, ha, ruçka. Sən inanırsan, mən Ruska, bax, bankdan Ruska verirdilər, Bank Respublikadan. Onun elə bir sinleri qutaranda, mən onu Ruskanı atmıram əyinə. Sinini tapıram da, nədir, melin axtarı tapıram. Əlinə yatır da, bir şey adamın... Qoş, məndə bir arxiv var, bax, bir gün onu açıb tökəcəm. Baxsan, dəyişətə gələrsən, neçənci ilin arxividir. Misal üçün, 2008-ci ildə sən işığın pulun bildirişi durur səndə. Bizdə də durur. Ruslan, bugün biləmək, nə sazlamışsan, məktəbə getməmişsən. Kameranın arxasında gizlənmişsən ki, bilməsinlər məktəbə getməyəcəyini, onsuz da nə sazlamışsan. Git, bir dənə o sarı zəmbili getirməyəm arxiv sərəflərimi. Ruslan, mümkün də reislə gizlən. Deməli, dostlarımız üçün yəqin ki, maraqlı oldu. Bax, bizim bu arxiv sənədlərinin bir qismidir. Deməli, bax, günü bugünə qədər də, günü bugünə qədər də
banklardan, yəni bu xeyriyyə işlərimizə kimlər hansı vəsait göndərib, onların da bütün sənədləri hamısı adliyyəyə yəni yığılıbdır. Yəni bu mənim sadəcə olaraq 2008-dən 2015-ci ilin iyul ayının 15-nə qədər ticarətlə məşğul olduğum deməli kitabçalardır, dəftərlərdir və götürdüyüm malların fakturalarıdır. Plus həmin ili banklardan kredit götürüb, yəni ticarətlə məşğul olmuşam. Bütün ödədiyim, bax bank Nikol bankın bax məsələn siyahısıdır. Burada hər ay ödədiyim pullar göstərilir çəkilə birgə. Məsəl üçün burada deməli bank Dəmir bankındır və yaxud digər nəsə. Bu da bütün sənədlər. Yəni burada heç bir firma deyə bilməz ki, mən sizə mal vermişəm. İstədiyi vaxtı gəlsin, mən ona deyim ki, bax, mənə nə qədər hansı ay mal vermişsiniz. İndi inşallah ofisimiz hazır olanda bunların hamısı orada saxlanılacaq. Necə ki, canımızda can var, bunlar hamısı arxiv sənəd kimi qalacaq tarixdə. Deməli, əziz izləyicilər, hal-hazırda heyvanımızın ətləri hissələri ayrıldı. Bugünkü qurbanlıq heyvanımızın əti cəm şəkildə 17 hissəyə ayrıldı. 2 hissə biri Şəhriyə qardaş üçün, biri qaryadı kişi üçün. Yerdə qalan 15 hissə isə həmişəki qaydada Allah qəbul edir. Digər ailələrə aparıb çatdırılacaq. Allah yaşasın. Sən də ömrün uzun eləsin. Çox sağ ol. Elə bu bayram ərəfəsində kim evinə ət aparsansa elədir ki, o bayramı keçirəcək. İnşallah. Deməli, dəyərli izləyicilər, biz ola bilsin ki, sabahda qurbanlıq heyvan kəsdik. Bizim xeyirxalq qardaşımız axşam bizlə telefon əlaqəsində oldu. Qardaş qeyd etdi ki, hesabınıza pul göndərəcəm. 5000 rubl xəyəm kişinin ailəsi üçün və yerdə qalan vəsaitdə heyvan alıb bayram qabağı az təminatı ailələrə çatdırarsınız. Allah qardaşların qazancını bol etsin, ömrün uzun etsin. Sitkanı götür, keçəcək. Deməli, əziz izləyicilər, bugünkü qurbanlıq heyvanımızın ilk olaraq baş, ələyəğin və bir pay ətini Elşən qardaş üçün gətdik. Dünən biz, deməli, yadımdakən qeyd edim, dünənki heyvanımızın ciyarı biraz xoşa gəlməz idi. Onun üçün biz dünənki ciyarı Arzun balıya verə bilmədik. Hər yer ciyar maşında yoxsa evdə qaldı? Bəli, maşında. Hanı? Arzun balıya verək və həm də Elşən qardaşa resept alınması üçün vəsait də ödəyəcək. Deməli, dəyərli izləyicilər, artıq biz Elşən qardaşla görüşə bildik. Elşən qardaş, salam, necə sənət, nə var? Salam, xoş gəlmişsiniz. Bayramı da mübarək olsun. Sizlə bağlayan bütün Azərbaycan xalqının bayramı təbrik edirəm. Gələcək 20-ci il. Onlara hamısına düşərli olsun bütün qardaşlara, bütün Azərbaycan xalqına. Təşəkkür edirəm hamınıza. Deməli, Elşən qardaş, bugün bizim həyətimizdə qurbanlıq heyvan kəsilmişdi. Rusiyada yaşayan Yevlaxlı Kərəm əmi tərəfindən. Həmən heyvanın başın, ayağını və bir payda ətin gətdik sizə. Sağ olsun, Allah qurbanında qəbul eləsin, ruzusun bol eləsin. Çox sağ ol, Elşən qardaş. Papanlar da səbat çəkilişləri də yoxdur. Hə, çörək almağa gəlir. Elə vaxtı gəlirsən ki, o yüzə yola çıxır. Elşən qardaş, vəsait nə qədər lazımdır? Hə, ikinci şeyə, maliciyə başlayırıq. Artıq 26-sı, hə, çox sağ ol. Hə, bir 100 manata qədər. 100 bəsəliyə? İnşallah, 100 manata qədər. Peki, biraz artıraq. Nə bilirəm, indi... Sən 150 idi. Olar, o həkimin zadın da pul olsun. Yeah. Birinci partiyanı verdim. İnanmayacaqdır 5 dənə. Ödəyək. Bizdə işmə, dərman var, yax. Buyur, Elşən qardaş. Can sağ olun. Deməli, hesabımızda nə qədər var idi? 1475 manat səhv eləmirəmsə. Bəli, 1475 manat. Deməli, 1475-dən 150 çıxanda qalır 1325 manat. 1400 idi, 1375 idi. 1475 manat qalmalıdır səhv etmirəmsə. Bir mən də dəqiq bilmirəm. Qoy bir dənə baxım kitaba. Hə, yox, kitabda düzdür. 1475 manat pulum vardı. 150-də ödədik. Qaldı 1325 manat. Çox
Sağ ol Eşən qardaş. Sağ olun bütün yenə də Azərbaycan xalqının, qürbətdə yaşayan bütün azərbaycanlılarımıza. Hamısını bayramı təbrik edirəm. 2020-ci il onlara düşər olsun hamısını. Amin inşallah. Bütün Azərbaycan xalqına. Çox sağ olun. Çox sağ ol. Allah yastığını yüngül eləsin. Çox sağ olun. Deməli, dəyərli izləyicilər, biz yol gedərkən gördük ki, bizim analarımız, qardaşlarımız yolların təmizliyi ilə məşğul olur. Qərara gəldik ki, bugünkü qurbanlıq heyvanımızın ətlərindən, bax bu zəhmətlə, halal yolla pul qazanan insanlara da qurban ətindən pay edək. Sabahınız xeyir, yorulmayasınız, əliniz, qolunuz var olsun. Deməli, əziz analar, əziz qardaşlar, bugün bizim həyatımızda qurbanlıq heyvan kəsilibdir. Rusiyada yaşayan Yevlahlı Kərəm əmi tərəfindən kəsilibdi. Biz elə sizə də bu ətlərdən pay edəcəyik inşallah. Allah qəbul edəsin. Qazandım bol eləsin. Allah sizə dəyməsin. Allah köməkiniz olsun. Sağ olun. Şirin ağızla. Allah qəbul edəsin. Allah hamınızın köməkiniz olsun. Sağ olun. Sağ olun. Şirin ağızla. Allah qəbul edəsin. Allah sizə dəyməsin. Allah. Sağ olun. Şirin ağızla. Şirin ağızla. Deməli, həzləzlər, hal-hazırda biz Həlağa qardaşın həyətindəyik. Kənan balamızla yolda gördük. Kənan balanı da biz özümüzlə gətdik. Sabahın xeyir, Kənan bala. Necəsən, nə var, nə yox? Kənan bala, görülən işlərlə bağlı izləyicilərimizə bax, nə deyirsən? Görülən işlər sizi qane edir. Bəli. Allah qəbul eləsin. Sağ ol, sağ ol. Deməli, dəyərli izləyicilər, bugünkü Kərəm əminin kəsdiyi qurbanlıq heyvandan bizim burada çalışan ustalarımıza da verəcəyik. Çünki izləyicilərimiz də bir neçə dəfə bunu yazmışlar ki, ustalara da qurban əti verərsiniz. Sabahınız xeyir olsun. Yorulmayasınız, əliniz, qolunuz var olsun. Deməli, əziz ustalar, bu günlərin bizim həyətimizdə qurbanlıq heyvan kəsilibdir. Rusiyada yaşayan Yevlah rayonunun Nəmərli kəndindən Kərəm əmi tərəfindən kəsilibdir. Biz qərara gəldik ki, elə bugünkü qurbanlıq heyvan ətindən sizə də pay edək. Allah qəbul eləsin. Sağ olun. Səhlə, bir başdan verin. Allah qəbul eləsin. Birini də Kənan balıya götür. Allah qəbul eləsin. Sağ ol. Yerdən nəsə nə qaldı? Üç dənə. Birini əlaqəyə ver. Yumurta ustalarına pişirsin. Allah qəbul etsin. Sağ ol. Neçə dənə qaldı? Bir gündüz əmrəyəsiniz. Hə? Gündüz evdə olar görəm. Bu maşına da qaydında. Onası da Arzu balamın ciyəri də maşındadır. Kənan dətini gətir. Kənan, gət sən dətini qoy bura. Qoy maşına. Qoy maşına, gedəndə evinizə qoyarsın. Şələ, iki pay, bir də ciyər. Yolda. Arzu balam. Hə, qaydanda arzu balama verərik inşallah. Allah qəbul eləsin, Allah qazansın bolu. Amin inşallah. Sağ ol Kənan bala, sağ ol. Hə, usta, azadsınız. Ətləri verin, əlağa qardaş soyucuya qoysun. Azad usta, yorulmayasan, əlin qolun var olsun. Azad, yenə izləyicilərimiz yazıb ki, Azad usta denən ki, sağ olsun, Allah onun o geniş ürəyinə görə versin. Axşam o rəsmi halan övladlarına pişmişdən verildiyi üçün. Deməli, dəyərli izləyicilər, biz qazanları gətirəndə bir-bir bizə qeyd et ki, kaşdı, aş da aparardınız, ancaq qismət başlayıcı. O nə şey, Allah xoşlar olsun. Sağ olun. Allah kəsirən qurbanları da qəbul edəsin. Amin, amin, amin. Allah xeyrxə insanların hamısını canı sağ edəsin. Amin, amin. Buradan mən bütün Rusiyada yaşayan bütün Azərbaycanlara salamını çatdırıram. Allah köməklər olsun. Amin. Sağ olsunlar. Heç bir millətdə bu işlər yoxdur. Bəli. Heç bir millətdə. Yenə bizim millət deyib, bax bu xeyrxalq ürəyi, xəliş qəlbi olan, yenə bizim millət. Əlbəttə ki. Allah millətimizi qorusun. Azad, nə qəşə ağarıbdır? Bəh. Ruslan, get şəhərə edənə ki, ətin birini götürsün, gəlsin bura tez. Verə birində gündüzün ailəsinə, birində pişsinlə. Yəqin ki, dünən ki, ətə pişirib yiyiblər.
Gündüz. Ay gündüz. Sabahınız xeyir bacı. Nə tərs? Dünən sizə ət verdilər. Əlaqə qardaşdır. İndi yenə verdik. Qurban əti kəsmişik. Sağ ol. Yevlaqlı Kərəm əmi tərəfindən kəsilibdi. Gündüz qardaş hardadır? Sağ olun, şirin ağızla. Sağ ol, bacı, sağ ol. Deməli, həzizlər, hal-hazırda ustalarımız gördüyünüz kimi evimizin paduqalarında vuruqdular. Allah ustalarımızın əlin qolunu ağrıtmasın, inşallah. O, yaxşı idi. Təncərə qədər çıxı qoydum, biraz qurusun ki, günahdan sonra oranı buraq. Oranı paduqasın ki, qutarsın, geçinməşsin. Paduqamız var da suda. Hə, hə. Deməli, əzizlər, bizə kimlər hansı yardımı göndərəcəksə və yaxud göndəribsə, biz onu ikinci videomuzda elan edəcəyik. Səhv etmirəmsə, bir nəfər şəxs maddi yardım göndəribdi. İkinci videomuzda elan edəcəyik. Allah razı olsun, Allah qəbul olsun. Qurban bayda göndərdilər bizə. Allah qala o kişilərin qazancından həmişə qurbana qismət ayırsın. İnşallah. İnşallah. Allah hamısından razı olsun. Canlarını sağ olsun. Sağ ol, əzizim. Allah razı olsun. Elə biləm, sabah yetim aşar. Yox, bir qutarıq həmimiz. Sonra bir saat olacaq, başı saat yanına. Oracıyıq, bir də bir-iki dənədir o qazetkaların zadın üstündə üzləməkləri var. Onda bu gün buranı qutaraq, sabah mənim işim elə bir önəlikdir. Elə bir günlük deyətdir, sabah bizim mənim işimi həlləyə bülsün, rəsmi halanın işi. Allah qoysun, inşallah. Bibi, salam, necəsən, nə var, nə yox? Vəziyyət sağ ol. Sağ ol, sağ ol. Allah hamınızın canını sağ eləsin, ömrünüz uzun olsun. Allah əlaqəyə hər kəs kömək eləyirsə, Allah onun bir əmin əvəzini versin. Amin, inşallah. Allah canları sağ eləsin, qədər qalın. Sağ ol. Xoş ol, sağ ol. Sabahın xeyir günlər bacı, necəsən, xəbərləyəm. Hələ, bana xədə vəziyyətlə. Deməli, dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan birinci videomuzun çəkilişi sona çatır. Kərəm dayı, Allah bir daha qurbanınızı qəbul etsin, nə niyyətiniz, nə arzunuz var etsə, uca Allah arzunuza niyyətinizdə çatırsın, inşallah.
və bizim dəyərli izləyicilər, hər birinizdən xahiş edirəm videolarımızı bəyənin, videolarımızı paylaşın. Kanalımıza abunə olmamışsınızsa kanalımıza abunə olun. İnşallah özünüz də gördünüz, bir qurban payı qaldı maşınımızda, bir ciğər. Ciğəri Arzun balamıza verəcək, qurban payını isə inşallah yəqin ki bir ailəyə çatdıracaq. Allah cəmi Azərbaycanımızı qorusun, Azərbaycanımızın xeyirxalq insanlarını qorusun inşallah. Amin. Kanka, nətərdir havası? Yaxşıdır. Sana da əziyyət verdik. Əziyyət verdik. Usta gəlin, gəlin bir qəşək pirohlu çay için biz də gedək. Nə var, nə var, Arzun nənə? Sağ ol. Nə tərsin? Vəziyyətin qadın, kefin əhvalı. Sağ olun, qadın qalın. Nəyirsən, şücət ərdi. Yaxşı, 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 yaxşı. Deməli, ciyər gətmişik, bugün Nəlxan nənə qurban həti kəsmişdik. Qurbanlı heyvan, Yevlax rayon sakini, Kərəm əminin tərəfindən. Nə işə deyibsə, Allah qəbul eləsin. Arzun balamızın həmşək kimi ciyarı payın gətir. Bilən ki, heyvamızın ciyarı biraz narahat idi, məsləhət olmadı. Bugün qismət oldu. Nə niyyətlə kəsib? Allah qəbul eləsin, qazancını da çox eləsin, səadarlıq dəyməsin. Sağ olun, Məlxanənə, Allah razı olsun. Çox sağ olun. Gidək bir çay içəyək. Allah var eləsin. Sağ ol, qəbələm, Allah var eləsin. Sağ ol, Məlxanənə, şükür, hər şey yaxşıdır. Sağ ol. Sabahın xeyir, Bəsən bazı, necəsən, nə var, nə yox? Sağ ol, bazı, bayramınızla mübarək olsun. İçə belə illərə çıxasın, yəqin ki, bugün ya sabah sizə bir şad xəbərim olacaq. Bir qardaşımız axşam bizdən adres götdü ki, Xəyyəm kişinin ailəsinin yeni il bayramı üçün 5000 rubl vəsait göndərəcəm. Bu günlərim sizə qurban əti gətdi. Bizim Rusiyada yaşayan, elə evimizin tikintisinə də maddi yardım göndərən Kərəm əmimiz qurban kəsdirmişdi. Sizə də qurban payı etdik. Allah qəbul eləsin, qazancını artıq eləsin, başından tösün, 100 yaşasın. Sağ ol, bacı. Sağ olsun. Allah razı olsun. Sizdən də razı olsun Allah. Sağ ol. Salam eləkim, Cəlləbatlı Qazan qədər, sənin az gününü təbrik eləyirəm. Belə sağlam yaşa, 100 il yaşa, nə vaxta Bərdəyə gəlsəm, bizim, yəni, bax bu deyə, bax bu, oteli, oteli, bax, imanlı sənə ötəz zanət eləmişim. Nə vaxt gəlirsən, gəl, bu, peşkəş eləyəcəm sənə. İndi özün bil, istən qal, istən qalma, neynirsən elə, imanlı bunu, bu, bax bu, oteli. Oteli zanət eləmişəm sənə. Nə vaxt gəlsən, gözümüzdə yeriniz var. Ad gününü də bir də təbrik edirəm. Sağ ol, Allah köməyin olsun. 100 yaşa, sağlam yaşa. Allah bütün qohum əqrəbənin hamısının canı sağ eləsin. 100 il yaşa, 100 il. Allah köməyin olsun. Sən nə qədər tövbə dadımsan, hə? Sən dispenserləri alladıb, alladıb. Pulun vermiş, samolyotdan özün qoş kənəb turlamışsan. Sənin qoy tövmətliqi mən götürə bilmirəm, bir daha. Ən yekə adamsan, mərfətin qarazan qoşsun, hə? Buyur. Ən aşağı sahib olsun. Ha vaxt paraşütdən turlamışsan. Paraşütdən zaten sağ üzrə paraşüt verəm. Birlər ki, sən atan çıxsan, ona görəsə, heç paraşütdən vermirəm. Mərfətin qarazan qoşsun, hə? Sənin qoy, belə hərəkətlər mənim üzrə tövmət getirir. Ənə, bağışlayım, hava qədər bağışlayacaq. Əziz, ümumiyyəcə, sənlə mən danışmaqsa bilərəm, tutardıq. Sən hünərim o, bir də mənim təyərəməmin, eyb yoxdur. Səni oradan özüm təpəsində turlayacaq. Hə, hə, elə dağın başını turlayacaq ki, oradan qəşət salıma düşərsən yerə. Yox, yox, məndən hava yerə üzül istəmə. Ay kişi, sən bir də Osmanı təyəriyə götürmə. Eşdik, bir də götürmə. Dispensirlə də öyle, dispensir nə olsun deyir.
O təhərə mənim adım adı, təhərə mənim adım adı. Qutardı getdi. Götürmə də başa gedirəm sənə. Ay sən nə qədər qəliz adamsan. Oy. Yox, götürmə, başa gedir, götürmə. Götürmə, Osman bilirsən ki, atan şıxdı. Hə? Nə qədər yalvarır, yalvarsın, götürmə. O adamı götürmə. Öz başına minməklə deyil, öz başına minir, təpinə vur çal yerə. Başa dağa tolla da, elə bir daşlığa zada ki, biraz yumşaq düşür yerə. Oldu. Hə, sən də sağ ol. Açı. Sağ. Təyərəqə kim əl eləyirsə, əl eləyirsə, baxmır kim oldu, olmadı. Sən onu götürmə, sən aeroportdan aeroporta klinikə götür. Eyb yoxdur, yerdən o qədər əl eləyirsinlər ki, elə hər əl eləyənə sən təyərə yendirəsən. Götürmə, heç kimi götürmə, ancaq aeroportdan aeroporta. Bax, elə əl eləyirlər, bilirlər təyərimizə gözən pul da vermirlər, yol pul da vermirlər. Hə, götürmə. Sən bir də sənin şikayətin mənim qulağıma gələsə olsa, səni bilirsən nə qarışım, səni təhsilə saçım, dayan. Əvvəla hamını salmıram, Rusiyada yaşayan qardaş bacısının, eşdən dayını salmıram, onlar bacını salmıram, bağlı bacını salmıram, hamısına minnətdarım, Allah onların balalarını qorusun, Allah hamının balalarını qorusun. Hamıdan istəyəm ki, mənə komada sonra mən də sağam, mən də sağlamasın, mən də durmasın, mən də Allah bağlanızı olsun. Mən də buradan öz təşəkkürümü bildirirəm buradan hamıya. Minnətdarlığımı bildirirəm. Çox sağ olun, var olun ki, sadəcə kömək olub, dəstək olub sizə ayaq durmaq üçün. Allah canınızı sağ eləsin, ömrünüzü uzun eləsin. Çox sağ olun, Elşən qardaş. Əziyyət çəkirsən, sadəcə kömək edirsən, dəstək olubsan. Çox sağ olun, Allah canınızı sağ eləsin, babaların ömrünüzü uzun eləsin. Başından töksün, Allah tanısın. Buradan hər kəsə salamımı bildirirəm. Çox sağ olun deyirəm, təşəkkür edirəm sizə. Minnətdarlığımı bildirirəm ki, mən sadəcə kömək olub, dəstək olubsuz ayaq durmaq üçün. Allah hər birimizin canını sağ eləsin, ömrümüzün eləsin. Qazancımızı bol eləsin ki, sadəcə kömək olub, dəstək olubsuz ayaq durmaq üçün. Buradan bizim bacı qardaşlarım sadəcə kömək istəyirəm, dəstək istəyirəm olsun ki, sadəcə müalicəsi eləsin, müalicəsi keçsin. Şükür bugün həkim deyir ki, yəni sadiqdə ələrləyiş var, Allahım bugünlə şükür. Yəni əvvəl əzələlər ölmüşdür, amma bugünlərim aktivliyi var. Haradansa tutub, dəstək alıb dura bilir, hərəkət edə bilir. Bugünlə də şükür, İlahim, bugünlə də şükür. Çox sağ olun siz də hamınız. Mən hamıdan istəyirəm ki. Dəstəyimiz üçün. Sağ olun, Elşən qardaş, çox sağ olun. Lazım olsa götürərəm. Allah hamımızı qorusun, qorusun. Allah hamımızı qorusun. Tüm dəstə onları mənə qorusun. Mənə dəstə olsun, alasın balanızı. Sizi kim? Mənə kim? Mən istəyirəm ki, amca. Eşin ay. İstəyirəm ki, sənə. Mənə ki, onları dəstə olmaq insanın uşaqı. Çox sağ olsun. Allah canını sağ eləsin, Eşin qəqəndə. Allah üçün dayını qorusun, Allah hamısını qorusun, Allah balalarını qorusun. Sağ olun, minnətdarım hamınıza. İncidir? Yox. Allah balalarınızı qorusun, tüm mülkü qocanı sevdir. Mənə kömək Mən də bizim qeyrətli bazı və qardaşlardan kömək istəyir, dəstəyiz. Sadəcə kömək olun, dəstə olun, çayğa dursun, özü yeriyə bilsin, özü hərəkət edə bilsin. Mən hamıdan istəyirəm ki,
Ağrı deyir? Yox. Sıxma var? Sıxma var. Görmə də var. Həm də sevmir. Mən kümən də sor, mən də sal, mən də sal, mən də sal, mən də durması iləm. Allah parlansı olsun, Allah hamı olsun. Bir dəqiq qal. Ağrı deyir? Yox. İncətmək ki? Bir dəqiqəsi var. Həmin sizin ki, maçımın da son bu toqa arzıqmasın mənə. İnşallah, yaxşı bana. Sağ ol. Sağ ol bana. Allah hamın canını sağ olsun, ömrünüzün eləsin. Çox sağ olun.